Qazaxıstanın paytaxtı Astana şəhərində Azərbaycan səfirliyinin və Astana şəhər Azərbaycanlılarının Xəzər Etnomədəni Birliyinin birgə təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş xatirə gecəsi keçirilib. Tədbirdə Qazaxıstanda akreditə olan diplomatik korpus nümayəndələri, burada yaşayan xalqların diaspor rəhbərləri və Qazaxıstan Azərbaycanlılarının nümayəndələri iştirak ediblər. Giriş sözü ilə çıxış edən Azərbaycanın Qazaxıstandakı səfiri Ağalar Atamoğlanov, Heydər Əliyevin bütün ömrünü Azərbaycanın inkişafına və çiçəklənməsinə həsr etdiyini bildirərək, həm Sovet dövründə, həm də müstəqilliyimizi bərpa etdikdən sonra Azərbaycan xalqına onun verdiyi əvəzsiz töhfələrdən danışıb. Qazaxıstanın Xarici İşlər Nazirinin müavini Kanat Timuş, Astana şəhər Azərbaycanlılarının Xəzər Etnomədəni Birliyinin rəhbəri Mahir Rzayev, Rusiya Federasiyasının Qazaxıstandakı səfiri Aleksey Barodovkin və digər çıxış edənlər Heydər Əliyevin Azərbaycan xalqının lideri olması ilə yanaşı bütün dünyada böyük nüfuza sahib olduğunu vurğulayıblar. Heydər Ali Rzaoğlu Aliyev həqiqətən də bənzərsiz tarixi şəxsiyyət öz devrinin dahi lideridir. Heydər Əliyev öz ömrünü görkemli insan, mahir siyasetçi ve müdrik rehber gibi geçmiştir. Azerbaycan devleti müstakilliğinin bağımsızlığının babasıdır. Kuşkusuzdur. Girdar Aliyev çok asırlık Azerbaycan devletçiliğinin pekiştirilmesinde büyük bir rol oynamıştır. Onur kibar rehberliği altında Azerbaycan derin siyasi Azerbaycan'da derin siyasi ve sosyal iktisadi değişiklikler hayata geçirilmiştir. Bu çetin zor yolu kat ederek Azerbaycan ileriye büyük bir adım atmıştır ve dünya toplumunun çok itibarlı bir üyesi olmuştur. Sonra Heydər Əliyevin həyat və fəaliyyətini özündə əks etdirən foto sərgi və səfirliyin dəstəyi ilə Qazaxıstan teleşirkəti tərəfindən çəkilmiş görkəmli həyat filmi nümayiş olunub. Tədbirin sonunda Azərbaycan mədəniyyətini əks etdirən musiqili konsert proqramı təqdim edilib.